İlham Əliyev Qəlimətler parkında olub və yenə də öz artistli şousunu davam elətdirir bu insan. Və orada müxbirlərə belə bir müsahibə verib ki, İskəndər Əmri raketləri Ermənlilərə hardandır. İlham Əliyev özünü qəsdiyə qoymursan, yoxsa bizə kişliyə qoymursan? Təbii ki, özünü kişdiyə qoya bilərsən. Çünki sən Putin'in köləsisən. Sən heç vaxt deyə bilməzsən ki, bəli, bunu Rusiya verib Ermənlilərə. Rusiya bizə İskəndər atıb. Çünki sənə o düzəsarəti Putin verbib. O, ixtiyar səndə yoxdur. Sən Putin'in kuklasısan. Bu günləri Azərbaycan hakimiyyətində əyləşmisən. Qan hesabına sən bu günləri Azərbaycan hakimiyyətini polis hesabına güzdə saxlayırsan. Bunun ağər Azərbaycan xalqı bilmir. Məhəmməd, uşağından böyüyənə kimi bilən yoxdur. İlham Əliyev, sənin apardığın büyunləri, islahatlar sənin baş va deysin. Hansı islahatlar aparırsan sən? Nə islahat göstərə bilərsən ki, səs Azərbaycan xalqının xeyrinə bir dəfə yaxşı iş görmüsən? Deyirsən ki, Qarabağ Azərbaycandır. Niyə görə görəsən bizim Qarabağımız, Xocalımız, Xankəndimiz, Xocavəndimiz, Ağdərəmimiz Ermənilərin, rusların taptaq altında qaldı deyə bilərsənmi? Bəs biz dünyaya indi necə sübut eləyərik ki, bizə ermənilər Xocalıda qətliam törədiblər. Terror eliyiblər bizə. Bəs Xocalı yoxdur axı bizdə. Sən utanmaz, qızarmas deyirsən ki, Qarabağ Azərbaycanıdır. Sən siz də biz bilirik ki, bizim torpaqlarımız Qarabağdır. Sən siz də bilirsiniz ki, Qarabağ haradır. Amma sənin dəftərində nədənsə bizim Qarabağ yoxdur. Qarabağ səndimi? 7 rayon bir də Şuşadan ibarət imiş. Sən o yalanı özün üçün deyə bilərsən. Bizim torpaqlarımızı sən necə olursa Erməniyə verə bilərsən. Ay xain, ay vətən xainə. Sənin evladını Müharibə dövründə qaçırdın giziyyətdin haralardasın? Məmurların evladlarını buraxmadın hərbiya. Deputatların evladları Avropada, digər yerlərdə kəyf elədilər. Niyə? Çünki sən xayinsən. Sən bilirdin ki, bu müharibə nə ilə qutaracaq. 52 sxemi Madridin prinsiplərinə uyğun idi də. Verəydilər 52 sxeminə gedərdin. Müharibəsiz Alardın torpaqlarımızı, 7 rayonumuzu alardın. Yo, sənə qan lazımdı idi. Sən gərib bizim əskərlərimizi orada şəhid eləyirdin. Sən gərib bizim qeyrətli oğullarımızı əlil -əli eləyirdin, qazi -əli eləyirdin. Çünki sənin evladın orada olmayıb. Sən bilmirsən vətən nədir. Sən bilmirsən müharibə nədir. Sən özün müharibədə olmamısan, sən özün hər bir xidmətdə olmamısan, sən fərarisən. Məgər bunu biz bilmirik. Sənin Azərbaycan xalqına hansı yaxşılığın deyib bu günləri gedib özüncə şou göstərirsən? Bu günləri Azərbaycanda insanlar acından ölür. Bu günləri Azərbaycanda evlər tanıyıram ki, ailələr tanıyıram ki, o evlərdə çörək tapılmır. O uşaqlar bu günləri ac yatır. Niyə? Niyə Azərbaycanda bunlar baş verməlidir? Niyə? Ay ölkə özünü ölkə başçısı deyən dibil. Niyə görə billər Azərbaycan vətəndaşları gedib zibilxanaları eşməlidilər? Oradan çörək tapmalıdırlar, dəmir tapmalıdırlar, aparıb onu təhfil verib evlərinə 5 manat çörəyi pula aparmalıdırlar. Niyə görə billər Azərbaycan xalqı uşaq puluna möhtac eləmsən? Niyə görə billər Azərbaycanın həqiqətən də Ailələr var ki, sosial yardıma ehtiyacı var. Onlara yardım olunmur. Niyə görə bu günləri əlil uşaqlarımıza dövlət tərəfindən qayğı göstərilmir? Niyə görə bu günləri e, belədiyyədə dehdomlarda acınacaqlı vəziyyətlər yaşanır? Niyə? Sən bunların sualını verə bilərsən məndən? Bu suallarımın cevabını istəyirəm İlham Əliyev səndən. Neye görə ölkəni demokratiya üstündə qurmadın? Diktator üstündə qurdun? Hə? göre görə bu ölkədə bir dənə sağlam insan bıraxmırsan? Ya savatsız edirsən, ya nəşəxor edirsən, ya onu terörist edirsən? Nə ne için? Niyə görə bu bizim Azad mediyamız olmamaldı ölkədə. Niyə görə tənqidi media olmamaldı? Niyə görə azad jurnalistlər büllərlə repressiya altında yaşamalıdı? Ha? Niyə görə Əfqan Sadıqovu həbs elətdirmisən? Və bu günləri artıq 130 gündən artıqdır ki, aclıq aksiyasında dır. Niyə görə ona repressiyalar törədirsən? Niyə görə sənin DTX-an iyranc kasetləri yaymaqla məşğuldur? Sən bu bunla müxalifət əzirsənmi? İnam İlham Əliyev. Sənin törətdiyin bu cinayətlərə görə bir gün cavab verəcəksən. Sənin ailən də cavab verəcək. Mehriban Əliyeva da cavab verəcək. Arzu Əliyeva, Leyla Əliyeva da cavab verəcək. Balaca Heydər Əliyev də cavab verəcək. Çünki onlar bu ölkənin milyardlarını tələyiblər. Arif Paşayev də cavab verəcək. Ölməsə sağ qalsa. Siz ölkəni monopolya içində almışsınız. Bu günləri ölkədə olan banklar hamısı ailə hakimiyyətinə məxsusdur. Yəni sizlərə məxsusdur. Leyla Əliyevaya, Mehrəban Əliyevaya, Arzu Əliyevaya və balaca Heydər Əliyevə, eləcə də İlham Əliyevsənə. Nə görə bu günləri xalqın borclarını banklardan sildirmirsiniz. Yəni Gürcüstan qədər də yoxsunuzmu siz? Gürcü Gürcüstan öz xalqının banka olan borclarını sildi. Amma siz silmirsiniz. Niyə? Bu xalqı nə vaxtədək ki, kölə kimi saxlayacaqsınız? Bu xalqın nə vaxta kimi haqqlarını yiyəcəksiniz? Bu xalqın nə qədər balalarını repressiya törədəcəksiniz? Bu xalqın balalarını nə vaxt aparı, nə vaxta kimi aparı səngərlərdə şəhid eləyəcəksiniz, qaz eləyəcəksiniz? Siz bəs bu ölkə üçün nə eləmisiniz? İlham Əliyev, Mehriban Əliyeva. Azərbaycan xalqı bu günləri yaman gündə yaşayır. Mehriban Əliyeva deyil ki, mən anayəm. Mən istərdim ki, Mehriban Əliyeva çıxıb bir bəyanat versin, bir göstəriş versin ki, bu günləri Azərbaycan torpaqları uğrunda şəhid olan ailələr yüksək təminatla onlara yardım edilsin. Bu günləri onların evləri daha da yaxşılaşdırılsın. Onlara yeni mənzillər verilsin. Qazilərimizə yeni mənzillər verilsin. Onların belə deyək də müalicəsinə pullar xərclənilsin. Müalicəsi Azərbaycanda mümkün olmayan qazilərimiz xarici aparılsın. Orda müalicə edilsin. Niyə görə pullar Azərbaycan xalqına bu qədər nifrət edirsiniz? Sonramda deyirsiniz ki, bloqerlər Ermənlilərdən maliyyələşir amma sənədinizi sübutunuzu ortaya qoya bilmirsiniz. Niyə görə sizin məmurlar, deputatlar, icra başçıları ölkəni talan etməlidir, xalqı talan etməlidir və o puldan sizə hər ay pul köçürtməlidir? Kimsiniz axı siz? Siz niyə görə bu ölkəyə qənimkəslimisiniz? Niyə görə azərbaycanlılara nifrət edirsiniz və bu xalqi nə vaxta kimi əzmək fikriniz var? Mənim bu sualıma İlham Əliyev cavab verə bilərsinizmi? Mehriban Əliyeva, bir ana kimi cavab verə bilərsinizmi ki, bu ölkədə bu özbaşınalıq nə vaxta kimi davam edəcək? Mən sizə belə deyim də hüququ tərəfdən deyim ki, sizin elədiyiniz işlər hamısı cinayətdir. Siz mütləq Azərbaycan demokratik dövlət olandan sonra siz məsuliyyət daşıyacaqsınız. Azərbaycan xalqına törətdiyiniz hər bir cinayətin məsuliyyətini daşımalısınız. Bu günləri uşaq pulu Azərbaycanda verilmir. Bu deməkdir ki, Azərbaycan xalqının genofondunu siz məhf edirsiniz. Siz Azərbaycanı Suriyanın gününə aparırsınız. Siz Azərbaycan xalqından nəyin qisasını alırsınız, amma bilinmir nəyin qisasını alırsınız. Hələ ki buna xalq dözür. Bu bir ilimi dözəcək, bir ilimi dözəcək, 10 ilimi dözəcək, hələ bəlli deyil. Amma Azərbaycan xalqı mütləq ayağa qalacaq. Öz xalq qanını sizdən sökə-sökə alacaq. Çünki siz Azərbaycanlılara qanotdurursunuz. Və bu günləri İlham Əliyevin gedib Qəlimətler parkında deməsi ki, Ermənlilərə İskəndər M raketə hardandır? Bu bir daha sübut eləyir ki, İlham Əliyev Rusun köpəyi idi. İlham Əliyev Putindən qorxur. İlham Əliyev həqiqətən də Rus ajanıdır bütünləri tülkün arxasından bıçağı vuran məs İlham Əliyevdir. İlham Əliyev Azərbaycanda elə bir mövcud şərait yaradıb ki, Azərbaycan xalqı qırılmağa doğru gedir. Bunu məs İlham Əliyev yaradıb. Bütünləri onun 1 nömrəli missiyası odur ki, xalqı məhveləsən. Məhveliyənləri məhveləyir. Ölkədən qaşıb canını qurtaranlar isə Allahına şükür eləyir ki, qaçdım, canımı qurtardım bu ölkədən. Niyə? Niyə axı bizə Allah Taala İlham Əliyev kimi diktator nəsib eləyib? Bu xalq ayılsın deyənə. Bu xalq öz haqqını istəsin deyənə. Bu xalq öz liderinin necə nankör, əclaf, xain olduğunu görsün deyənə. Əfsuslar olsun ki, hələ bu xalq yatır. Bu xalq yatdıqca bu diktator Azərbaycan xalqına divan tutacaq. Siz yatın, yastığınız da yüngül olsun. Bəyənin, paylaşın və abunə olun. <Sessizlik>